Salam kanalımın əziz izləyiciləri. Bugün Xırdalan şəhərində 26-cı məhəllədə düşmə bir qiymətə 1 kvadratı 650 manatdan 66 kvadrat metr sahəsi olan qanunu 2 otaqlı mənzilimiz satışa çıxıb. 10 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Zalı gördüyünüz kimi buradır. Tavanı hündürdür. Geniş bir balkonu var. Qaz sahəsləri qoyulub, qazı da var, istifadəyə verilib artıq. Yaşayışlı binada qazı, suyu, işıq, lifti, hər bir şey var. Gözəl bir mənzərəsi var. Əsas yolun düz üstündə yerləşir. Bakı-Sumqayıt yolun düz üstündə. Yaxınlıqda 3 nömrəli məktəb var. Böyük marketlərdən, rahat market, bazar stor evin yaxınlığında yerləşir və evimizin yaxınlığından da avtobus keçir, 28 may kimi gedir. Dediyim kimi, düşmə bir qiymətdir, 66 kvadrat, kvadratı 650 manatdan. Radno 2 otaq. Və burası da ikinci bir otağımız. Və burası da mətbəxdir. Və burada qladovka kimi istifadə edə bilərsiniz. Bu qədər. Xahiş edirəm kanalıma abunə olub, bəyən düyməsini vurmağı unutmayın. Sağ olun.